Evet, ona yetiyorum. Ama siz, ben yani ümit ederim ki siz herhangi bir yeri tutabileceksiniz. Ama sadece məsləhət kimi məsləhət, siz proqramı satsaydınız, sahibkar üçün daha maraq olur. Mesela proqram, mənim sahibkar üçün, mən deyirəm ki, siz mənə satırsınız o proqramı 100 manata. 100 manata mənə satsaydınız proqramı, mən o proqramı alıb, öz tabletləri də alıb, oraya yükləyə bilərdim. Ama bir tableti 4000 manat satmaq, veya da bir paketi bu... Tamam, bir dert söz deyim, yani düz deyirsiniz bir kere, ama belə dedik ki, bir tablet yeni dedi, satmıyor. Burada klient o klient server lazımdır. Burada teknik tərəflər var da. Adam alıb proqramı olsun istəsə siz hazırlıq verə bilər. Amma onun işləməsi hazırlanması ayrıca bir prosesdir. Bu bütün bir prosesdir. Biz orada 200 dollar tablet varsa əlbəttə biz almaq istəyirik onlar sizlərdən daha çox. Amma yanı tabletin normal qiyməti biz maraqlandı. İndi xaricdən gətirmək olar, gəlir getirmək bu işi daha optimal edib, daha ucuz formada gətirmək olar. Nə qədər ucuz olsa biz orada dediğim kimi 25% gəlirliyimizi götürürük. Biz ona görə estimate dedik orada, dedik ki təxmin. Biz orada nə qədər ucuz başa, nə qədər çox sifariş olsa ondan daha çox biz gəlir edəcəyik. Biz burada 3 tablet için gəstədiyik ki, bütün maşınlarda bile 200 dolar sattı. O da artısaklıklar şimdi. 100 dolusu bir de artısaklıklar. İki kez de da biz hazır edelim. Ben şimdi alıp size deyelim. Bir tane sizin mesleğinizde.